Azərbaycan Prezidenti İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyevanın Macaristan səfəri ülkelerimiz arasında əlaqələrə yeni impuls verəcək. Dövlət başçısının Macaristana 4. səfəri çərçivəsində bir sıra sənədlərin imzalanması, Azərbaycanla Macaristan arasında strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannamənin yer alması sahələrin inkişafına töhfə verəcək. İqtisadçı Xalid Kərimli bildirdi ki, yeni layihələr münasibətlərimizdə də yeni səhifə açacaq. Azərbaycanla Macaristan arasında münasibətlər dostluq səviyyəsindədir. Xüsusən Macaristanın Türk Dövlət Təşkilatları Birliyinin üzvü olması, Azərbaycanla Macaristanın iqtisadi və siyasi əməkdaşlığını strateji səviyyəyə qaldırmaq imkanı verir. Macaristanın Cənub Qaz Dəhlizi timsalında Azərbaycanla əməkdaşlığa maraqlı olması və Cənub Qaz Dəhlizinin ötürücülük gücünün yaxın bir neçə ildə iki dəfəyə qədər artırılmasına dair planlar Azərbaycanla Macaristan arasında enerji sahəsində əlaqələrinin genişlənəcəyinə dair ümidlər verir. Avropa İttifaqında ən vacib tərəfdaşımız olan Macaristanla beynəlxalq layihələrdə də birlikdə addımlayırıq. 2022-ci il dekabrın 17-sində Buxarestdə Azərbaycan, Macaristan, Gürcüstan və Rumuniya arasında imzalanan yaşıl enerjinin imkanları və çatdırılması ilə bağlı birgə saziş enerji strategiyasında yeni era və mərhələnin başlanğıcı hesab edilir. Çünki Qara Dənizin o tayında iki, bu tayında iki dövlətləri birləşdirən vahid enerji sistemi olacaq. Qara Dənizin dibi ilə 1195 km uzunluğunda magistral elektrik xətti və optik rabitə xətti çəkiləcək. 4 gigavatlıq külək və günəş enerjisi əsasında hasıl olunmuş, istehsal edilmiş elektrik enerjisinin Qara Dənizin dibi ilə Avropaya, Rumuniya və Macaristana ixracı sahəsindəki memorandum bu sahədə gələcək əməkdaşlığın əsas istiqamətini təyin edir. Azərbaycanın Xəzər dənizində 157 gigavatlıq külək enerjisi potensialı mövcuddur. Yəni biz hal-hazırda Avropaya 4 gigavatlıq elektrik enerjisinin ixracı istiqamətində düşünürük, işlər görülür, qiymətləndirmələr həyata keçirilir. Yəqin ki, bu qiymətləndirmələrdən sonra artıq maliyyə mənbələrinin formalaşdırılması və artıq işlərin görülməsi üçün müqavilələrin imzalanması mərhələsinə keçiləcək. Bu baxımdan Macaristan bazarına elektrik enerjisini ixrac edə bilmək Azərbaycanın həm qeyri-neft sektorunun inkişaf etdirilməsi, qeyri-neft ixracının genişləndirilməsi aspektində mühümdür. Həm də eyni zamanda bərpa olunan enerji mənbələrinin istehsalını təşkil edərək Avropa bazarına çıxartmaq və yerli tələbatların da bir qismini alternativ enerji mənbələrindən hasil edilmiş enerji ilə təmin etmək Azərbaycanın əsas məqsədlərindən biridir və bu Azərbaycanın yaxın gələcəkdə də Avropanın enerji təhlükəsində mühüm rol almaqda davam edəcəyini göstərir. Əməkdaşlığımız təkcə bununla yekunlaşmır, digər sahələrdə də münasibətlərimiz yüksək səviyyədə inkişaf edir. Macaristan hökumətinin maliyyə dəstəyi ilə Azərbaycan gənclərinin orada təhsil alması məqsədi ilə hər il 200 nəfərlik təqaüd ayrılır. Azərbaycan Dillər Universitetində Macar Dili və Mədəniyyət Mərkəzi fəaliyyət göstərir. Ölkəmizdə bugün 21 macar şirkəti kənd təsərrüfatı, nəqliyyat, ticarət, xidmət sahələrində çalışır. Xüsusilə də işğaldan azad edilən ərazilərdə aparılan bərpa quruculuq işlərinə cəlb edilən macar şirkət müvafiq layihələr təqdim etməklə yanaşı, minaların təmizlənməsinə dəstək məqsədi ilə könüllü olaraq 25 min avro iyanə edib. Azərbaycanla Macaristan arasında siyasi əlaqələr də yüksək səviyyədədir. 1991-ci ildə Azərbaycanın müstəqilliyini tanıyan Macaristanla diplomatik münasibətlər 1992-ci ildə qurulub. Keçən il diplomatik münasibətlərimizin qurulmasının 30 illiyi qeyd edildi. 2004-cü ildə Azərbaycanın Macaristanda, 2009-cu ildə isə Macaristanın ölkəmizdə səfirliyi təsis edildi. Bu vaxtadək iki ölkə arasında 50 sənəd imzalanıb.